Emosional ehtiyacı ödənməyən qadının boşanma kimi hüquqi bir haqqı var. Bəli, mənim əgər 3000-lik telefon kimi emosional bir ehtiyacım varsa, həyat yoldaşım ya onu mənə almalıdır, ya da mənim imtina etmə kimi şansım var. İmtina etmək yəni boşanmaq kimi şansım var. Bax bu məsələdə, bravo. Bugün bütün günü demək olar ki, ancaq mənə bununla bağlı zənglər gəlib. Ona görə belə özümü bir anda məşhur olmuş kimi hiss edirəm. Halbuki əsla sosial şəbəkə işlətmirəm və ümumiyyətlə pullu reklam adına heç vaxt pullu reklamım olmayıb. Çox xoşbəxtəm, amma insanlar əslində mənim düşüncəli olmağımı gözləyir. Belə arada qalmışam ki, görəsən insanların anlayıb mənim anlamadığım şey nədir? Sizin şəxsiyyətinizə xələl gələndən sonra siz şubada geysəz, siz 3000 yox 5000-lik telefon da alsaz, siz o qırılmış şəxsiyyətinizi bərpa eləyə bilməyəcəksiniz. 3000 manata görə şəxsiyyət qırılır, ay xanım. Baxın, siz sadəcə 3000 deyil işiniz qaldı, siz gerisini eşitmədiniz. Axı siz səhərdən onun təbliğini eləyirsiniz. Gerisi nədir? Demək istədiyimlə, dediyim şeyin arasında heç bir fərq yoxdur. Yəni, mən orada şuuru özündə şəkildə izah vermişəm. Mən orada təzik altında qalıb ya da mənə orada baskı etməyiblər ki, reyting xatirinə nəsə deyim. Mən anlayıram nə dediyimi. Sadəcə, məsələ budur ki, insanlar orada rəqəmə o qədər fokuslanıblar ki, ümumiyyətlə, bu mövzu niyə aktuallaşdı, niyə belə bir gündəm yarandı və niyə belə bir heç 3 gün sonra xatırlanmayacaq bir psixoloq və xatırlanmayacaq bir ifadə bir adamın 3 günün aldı, bunu məncə birinci axtarmaq lazımdır. 3000 onlar üçün böyük məbləğ gəlib böyük ehtimalla. Əslində, orada mən, məsələn, 30 qəpik desəydim, hamı yazacaqdı ki, halaldır bu qadına, əlbəttə qadının belə kişi ehtiyaclarını da kişi ödəməsə, o kişi nə kişidir? Şiddətin maksimumunu gözləməyin tərəfdarı deyiləm. İcazə verin, mən rahat kreslomda oturub, 3000 manatlıq telefonu almırsa, boşanmağa getməyin tərəfdarıyam.